Ölkəmizdə səfərdə olan Türkiyənin Nişantaşı Universitetinin rektoru Şenay Yalçının başçılıq etdiyi nümayəndə heyəti Gəncəyə səfər edib. Nümayəndə heyəti cəbhə zonasından kənarda yerləşən Gəncənin mərkəzi hissəsində Ermənistan silahlı qüvvələrinin raket hücumlarının səbəb olduğu cinayətin izləri ilə tanış olub. Türkiyə nümayəndə heyəti erməni terroru zamanı həlak olan dinç sakinlərin xatirəsinə ehtiram əlaməti olaraq dağılmış evlərin və binaların ətrafına gül düzüb dualar oxuyublar. Nişantaşı Universiteti ilə Gəncə Dövlət Universiteti arasında anlaşma da imzalanıb. Belə ki, Nişantaşı Universiteti Türkiyədə Azərbaycanda şəhid ailələrindən olan 25 tələbənin təhsilini qarşılamağı öhdəsinə götürüb.